Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin Bakı Taksi Xidməti COVID-19 infeksiyası ilə mübarizə çərçivəsində paytaxta xidmət göstərən avtomobillərində qabaqlayıcı tədbirləri davam etdirir. Sərnişinlərin avtomobildən istifadə zamanı əllərini spirtləməsi üçün xüsusi aparat var. Virusa yoluxmanın qarşısının alınması, bu sahədə aparılan müvafiq profilaktik tədbirlərin effektivliyinin yüksəldilməsi məqsədilə avtomobillər gündəlik dezinfeksiya olunur. Sürücülərin fərdi və kollektiv gigiyena qaydalarına riayət etmələrinə nəzarət olunur. Eyni zamanda sürücülərlə bu yöndə vaxtaşırı maarifləndirici söhbətlər də aparılır. Bu münvanla xidmətin həm sürücülərinin, həm də sərnişinlərinin sağlamlığı nəzarətdə olur. Qeyd edək ki, 1000 qısa nömrəsi ilə fəaliyyət göstərən Bakı taksi xidməti paytaxt və Abşeronla yanaşı Heydər Əliyev Beynəlxalq Aeroportundan şəhərin istənilən nöqtəsinə təhlükəsiz, konfortlu və taksometrlə təyin edilən standart qiymətlərlə sərnişin daşınmasını həyata keçirir. Bunun üçün xidmətin çağrı mərkəzi 24 saat fasiləsiz çalışır. Çağrı mərkəzinə daxil olan zənglərin sayı çoxalıb. Son 3 ayda 20 mindən çox zəng qəbul etmişik. Daha çox elektrik enerjisi ilə çalışan maşınlara tələbat artıb. Müştərilərin çoxu xidmətə zəng etdikdə elektriklə işləyən avtomobillərin boş olub-olmadığını soruşur. Vətəndaşların həm təbiətə, həm insan sağlamlığına daha faydalı olan bu avtomobilləri tələb etmələrinin daha bir səbəbi isə geniş salon və şüşə arakəsmələrin mövcudluğudur. Bakı taksi xidmətinin tabeliyində olan taksilərdə pandemiyanın bütün dünyada yayıldığı ilk günlərdən həm sürücülər, həm də taksidən istifadə edən sərnişinlərin məlumatlandırılması üçün xüsusi lövhələr yerləşdirilib. Bir sözlə, ölkəyə yeni gətirilən bu taksilərdəki sadalanan xüsusiyyətlər sərnişinlərin tam təhlükəsiz, rahat və yol boyu virusa yoluxmadan məkana çatmasına hesablanıb. Bu da səbəbsiz deyil, çünki bir sıra hallarda taksi fəaliyyəti zamanı natəmiz avtomobillərin, sürücü sərnişin mübahisələrinin ya şahidi ya da iştirakçısı oluruq. Daha çox kobud rəftarla rastlaşırıq. Adi inkiyyət qaydalarına belə kobudluğa yol verirlər. Taksiyə oturanda deyirsən ki, filan ünvana gedək. Bir də görürsən, aparır, fırladır, gəzdirir, düşürdür. 3 manatlıq yola 5 manat alır. Deyilənlər müştəri narazılığına səbəb olan halların bir qismidir. Hazır ki, durumu nəzərə alsaq, pandemiya qaydalarına əməl etməyən sürücülər də az deyil. Bu da növbəti sürücü sərnişin qarşı durmasına səbəb yaradır. Taksi sürücüləri əslində kifayət qədər qayda pozuntularına yol verirlər. Adi spirt məhsulları ilə təmin olunmurlar. Maskadan belə çox az istifadə olunur. Maşını maskasız idarə edirlər, arakəsmə olmur, çox maşında spirt olmur. Bakı taksi xidməti məhz bu cür halların baş verməməsi üçün sürücülərinə qadağalar tətbiq edib. Qəbul edilmiş sifarişlərin düzgün icra edilməməsinə, nəqliyyat vasitəsinin salonunda sərnişinlə sürücünü ayıran şüşə arakəsmənin çıxarılmasına, sərnişinlərlə nəzakətsiz davranışa, istifadəsində olan nəqliyyat vasitəsinin natəmiz xidmətinə, üzü tüklü sürücü fəaliyyəti ilə məşğul olmağa, mühərrik yağının dəyişdirilməsi ilə bağlı müəyyən edilmiş yürüş limitini keçməyə, cəmiyyət tərəfindən nəqliyyat vasitələrinə quraşdırılmış avadanlıqların icazəsiz götürülməsi və zədələnməsinə, avtomobilin qabaq sağ hissəsində sərnişin daşınmasına görə cəmiyyət tərəfindən birmənalı pozulmasın tələbi ilə qadağalar mövcuddur. Qeyd edək ki, qadağalarla bağlı müqavilə imzalanmadan sürücünün tanış olduğu təlimatda nəzərdə tutulmuş müddəalar bununla bitmir. Cərimələnmiş sürücülərə cərimələri ödəməyənə qədər yol vərəqəsi verilmir. Təbii ki, bütün sahələrdə olduğu kimi taksi xidmətində də heç də bütün sürücülər tətbiq edilən qadağalarla razılaşmır. Ancaq istər indiki pandemiya dövründə, istərsə də adi hallarda hər birimizin gündəlik istifadə etdiyimiz taksilərdə bu qaydaların pozulması hər gün rastlaşdığımız bir insan ölümünə səbəb olmaq qədər təhlükəlidir. Bir sözlə, xidmətin əsas hədəfi müştəri məmnuniyyətidir. Hazır ki, durumu da nəzərə aldıqda məsuliyyət 1-5 artır. Xidmət sahəsi olmamıza baxmayaraq, bizim üçün ən önəmli məsələ həm işçilərimizin, həm də sərnişinlərimizin təhlükəsizliyini təmin etməkdir. Bakı taksi xidməti tərəfindən tətbiq olunan qaydalara riayət etmək həm bizim və hər bir sərnişinin, həm də sürücünün borcudur. Buna da xüsusi nəzarət olunur. Bəzi hallarda bu məsələ həm sərnişin, həm işçilər tərəfindən qəbul edilməsə də bizim əsas məqsədimiz xidmət sahəsində təhlükəsizliyi təmin etməkdir. Sağlam və təhlükəsiz yaşamaq hər kəsin haqqı və arzusudur. Bu səbəbdən taksi sürücüləri sərnişinlərinə qarşı maksimum şəkildə ehtiyatlı davranmalı və məsuliyyətli olmalıdırlar. Axı bu onların peşə borcudur.